Salam aleyküm əziz izləyicilərimiz. Bu günləri həftənin 6-cı günü hamıya Bakının Buzovna kəndindən aqromlu salamlar. Allah hamının xeyrini versin, ruzusunu bol etsin. Bir dənə gözəl obyektimiz çıxıb satışa Buzovna kəndində. A26 nömrəli məktəbin düz yanı. Poliklinika düz bax burada. Bu 26 nömrəli məktəb. Qəşəng bir obyektimizdir. Satışa çıxıb inşallah. Sənəd də kupçadır, 70 kvadratdır. Və ATS də buradadır. Obyektimizin düz yanında. 26 nömrəli məktəb də var buradadır. Buzovna kəndi. Şəhərdən gələn yolun üstü. Bax, qəşəng həyətində bina da var. Sakinlər də yaşayır, ağaclıq, yaşıllıq. Yolu da asfaltdır. Obyektin düz qabağı asfaltdır, yəni tərtəmiz. Musiqi məktəbi ilə də üzbəüzdür. Arxasında 26 nömrəli məktəb, qarşısında musiqi məktəbi. Musiqi məktəbi ilə düz üzbəüzdür. Musiqi məktəbi burada. Bu tərəfi həmin bayaq göstərdiyim ateist, vişkalar olan yer. Bu tərəfi də inşallah bax, düz 9 mərtəbə bu zonanın sentri. Körpünün yanı. Oradan körpüdən aşağı düşürlər maşınlar. Biz Məşdəqəyə gedirik. Bir də körpüdən çıxır Ranzu şəhərə gedir. Yəni bu bütün hamısı bu yolda obyektlərdir hamısı. Bax bu salonumuz satılır. Allah satana da alana da xeyir versin inşallah. Arzu Beautiful salondur. Hal-hazırda salonda xanımlar fəaliyyət göstərir. Saç kəsimi, üz kəsimi, lazer aparat, bax, hamısı bax burada yazılıb. Salon da bu da yəni iş gedir, fəaliyyətdədir. Salonu alanlar, yəni işçilər qala bilər, aylıq arendasını da ala bilər. Tərtəmiz salondur. Yəni hər bir şey qəşəng yeri yerində. Allah xeyir versin inşallah. 72 kvadratdır salon. Tərtəmiz var, stollar, mebellər, hamısı var. Hazır bir salondur. Kamera sistemi də var, tərtəmiz bax çəkir. Yolu, gəlişi, gedişi. Ünvanımız zona. Parkın yanı 9 mərtəbənin həyəti. 5 mərtəbə də var. Maraqlanmaq istəyənlər direktə yazsın, qiyməti deyir. Allah xeyir versin inşallah. Alana da satana da. Tərtəmiz dolu salon. Sənəd də kupça. Əsas odur, sənəd kupçadır.